Sultan ben açırım da yak ver. Eşan da yak yerim. Kabağı direnir. Kabağı direnir be. Biraz beləlik götür. Ha dur bir dəyər, ha etraf dur. Salam, akşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişinə başlayırıq. Bugün biz Elnarə bacının həyətindəyik. Axşamı xeyir, Elnarə bacı. Sağ ol, maşallah. Yaxşı Avropa standartlarına cavab verən yolunuz var. Bunun üçün sizə təşəkkür edirəm. Sağ ol, Allah köməkiniz, Allah sizin köməkiniz olsun, mən yox. Her şey sizden nasıldır. Allah köməyiniz olsun. Allah balalarınızı saxlasın. Minnətdaram. Deməli Elnarə bacı bugün həyətinizə gəlişimizin məqsədi bizim xeyriyyə işlərə dəfələrlə maddi yardımlar edən Qıbrıs Respublikasında yaşayan Balakənd sakini Ramin qardaş qeyd edib ki, Elnarə bacının evinin pləkəninin reşotkasını hesabladarsınız və mən qardaşından Elnarə bacıya bir hədiyyə olsun. Sağ olsun. Allah kömək olsun. O ki belə məni sevindirdi. Allah onu sevindirsin. Allah nə arzu niyyətin varsa qardaşı yerinə yetirsin. Çox sağ olsun. Bizə dəstək olanlar, hər birinə çox sağ ol deyirəm. Mənim üçün fərqi yoxdur. Bugün bir əzizləmişəm Natiq qardaşın da şükürlər olsun, şükürlər olsun. Evi başa gəlir, gəlir. Allah ona dəstək olan qardaşların ömrünü uzun eləsin. Elə bir qardaşımızı sevindirir. Allah min əvəzin versin qardaşlar. Siz ki Natiq qardaşa gün elə, yaxud Nuraniyənin borcunu, yaxud Kəhan əbəziyə dəstək olursunuz. Allah da sizin bax belə köməyiniz olsun. Min qat əvəzin versin. Allah köməklər olsun. O Natiq qardaşa dünyada ən sevindiyim qardaşım odur. Allah ona kömək olan insanların belə bu şər vaxtından istəmişəm hər zaman köməklər olsun. Amin ya Rabbi. İnşallah bizim də sağ əlimiz tezliklə Nuranə bacının başın olsun. Təşəkkür. Onun da evlatları o gün olsun. O üç körpəsi yazıqdır, öz evində olsun. İnşallah. Yəni sizə bu evi tikən qardaşlar Natiqin də evini tikintisinə başlayır. Sağ olsunlar. Onlara bax mən bacısı qurban. Şəxsən bir bacı kimi deyirəm. Onlara qurban olum. Sağ olsunlar. Allah köməklər olsun. Təşəkkür. O qardaşı da sevindi də Allah köməklər olsun. Minnətdaram. Allah razı olsun. Və hər zaman olduğu kimi dəyərli izləyicilər bizim işlərdə yəni dəmir işlərimizdə xüsusən də evlərimizin giriş qapılarını hazırlayan Tali ustamızdır və Tali ustamızın işçi qrupudur. Usta niyə gəlmədi? Gəl, gəl. Geri getdi. Zəng elədilər, şefin çağırdılar, gəlir. Bəs siz nəyə qaydasınız? Hə, gəlir. Bura gəlir. Bura gəlir, gəlir. Və Namiq isə bizim, yəni daha doğrusu mənim sinif yoldaşımdır. Mənim necə tələb olmamı elə Namiqdən soruşun. Necə dəcəl olmuşam, necə mundar olmuşam. Yox, yox, mundar olan dedin, hə? Yox, əziz qardaş kimi olmuşsan.
Mesela yüreğimizde, kalbimizde hemen yer tapırsan, indi de hemen yer tapırsan, Allah sana sağ olasın, sen ki bir böyle xeyr-xeyr işte meşgul olursun kardeş. Allah sana başından töysün, Allah sana sağ olasın. Teşekkür ederim ve Namik kardeşim inşallah toyunda gerek iştirak edeyim. Namik kardeşe bayağı da deyirəm ki, elə bir vaxtı toy edəcəksən ki, cibimizdə 10 qəpik olmadığı vaxtı. Yox, əsas... Gəlib UFC pul verməyəcəyik. Əsas sən özün gəlməyini kardeş. Sən kimi kardeş da gəlib iştirak edəsən, o mənim özü dünyada. Kardeşlik pulla ölçülmür ha. Əsas insanlıq, yoldaşlıq ayrı şeydir. O da hamısı səndə var. Allah canını sağ eləsin. Allah ruzunu versin kardeş. Allah sağ ömür versin. Təşəkkür. Sən ki, belə xeyr xərclər məşğul olsansa, Allah ürəyinə görə versin. Təşəkkür. Namik, sən 84-sən də təbii. Hə, 84. Mən sizdən hələ balacayam. Ə, qaqa, yaşla getmir, əsas ağıldır. Baba, niyə evlənmirsən, Namik? Gün, il üstə, il yaş gəlir. Tapa bilmirik, özümüzə görə tapa bilmirik, yaşımıza görə. Nə bilim, inşallah yaxşı olar. Allahın qisməti. Sizin kimi yoldaşları olan belə olacaqdı, nə? Valla, niyə biz çox çalışdıq. Yadından çıxdı, Namik? Yox, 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 həmən gündə. Valla, mən çox çalışdım ki... Sağ ol, var ol. Söz yaxşı deyirəm, amma gənə də sağ olun, var. Nəm kismət dənə, qardaş. Nömrəni verə bilərsən, Efirə. Elgizən o verilişi ki, vardı, toy olsun. Hə, yox, yox, nömrə. Kismət nədsə, onu görəcək onsuzdan. O atalarım bir gözəl sözü var, üzr istəyən bütün izləyicilərdən deyir, o tez evlənəndən, tez ayrılan həmişə udar. Hə, düz deyir onu. Başarsan. O da bizə qismət olmayıb, görək hava qismət olacaq. İnşallah olar. İnşallah yaxşı olar. Şəhələ, Namikdən neçə yaş balacısın? Sən neçə təvəllüdsən? 95. 90 neçə? 1. 91, 84. Neçə fərq var aranızda? Orası 7 yaş. Şəhələrin... Şəhliyanın oğlu 91 ev... dəsən sən. Hə. Şəhliyanın oğlu evi dağıdır bu dəqiqə. Hə? Evi dağıdır bu dəqiqə. Allah can sağ ol. İbob ola. Ha gedəs oldu bunlar. Ay getdiniz qaqa. Ay hara getdiniz? Hara getdiniz? Bütçə görə bu qiyməti talih deyək. Onda bura gələcək. Onda da nəyə gəlir ki bura talih? Da bura nəyə gəlir ki zəhnən öyrənəcək də? Əsas Yox, mən başqa yerə gedirəm, siz burdan... Heç nə, siz gedin işinizdə olun, sən ölçüləri götürün əsas odur ki. Qaqa, mən də gözləyəm. Heç nə, namı, davay. Hələlik. Sağ, biz başqa yerə gedirik, ona görə maşından aparıq bunu. Şəhriyar, salam, xoş gördük, sən də. Axşamınız xeyir, mən də bütün izləyicilər, salam deyirəm. Allah hər birinə razı olsun, Allah köməyiniz olsun. Təşəkkür edirəm, minnətdaram sizə. Ömər abaz, evdə, eşikdə vəziyyət necədir? Çox şükür. Hesabımızda səhv etmirəmsə 44 manat vəsait olmalıdır. 2000 rubl. Ona da bərəkət. İnşallah. Qoy səndə qalsın. Bərəkətdir, deyil mi, əmmərim? Hə, bərəkətdir. Əlbəttə ki, bərəkətdir, orzuludur. Allah canını sağ eləsin, ömrün uzun eləsin. Allah balalarını saxlasın sənin. Sofra, bəlkə evə nəsə ehtiyacdır, ərzahım olsun. Yox, olmuşsa. Şükür Allaha. Yəni ordadır. Ha vaxt desəm pul. Yox, şükür Allaha. Azdan çoxdan atam deyilir, uşaq işləyir. Gətirir. Oğlun işləyir. Bəli, hər gün evə 10 manat gətirir. Həşşur. Kamaz şeydə yığmada öyrənir. Uşağı sevindirirlər, deyin, hər gün 10 manatını verirlər. Yox, hə, var. Motor yığmağı öyrənir. Hə, bəli. Ustada hər gün 10 manat bəli, verir. Bəli, hər gün 10 manat, 8 manat, 5 manat, hər nədir bərəkətdir. Hər gün gətirir evə verirlər. Usta mənim adımdan çoxlu təşəkkür bildirir. Tanir Elşan qardaşınıza, sizin o butikliyiniz evlərə də baxdı. Deyir, Allah onun canı sağ eləsin, ömrün uzun eləsin. Allah and olsun, sevinirlər onlar. Allah köməyiniz olsun. Siz olmasaydınız Allah haqqı. Bizim axırımız əlbəttə ki, pis olardı. Sizin sayənizdə, o qardaşlarımın, o bacılarımın sayəsində biz işıqlığa baxdıq. Allah köməkləri olsun bizə kömək duranlara. Deməli, Aslan əmiyə demişəm, gələcək qazın, peçin yerini dəyişəcək. Bəli, Elşan qardaş, o ayın 19-cu günü mən Gəncədən gələndə gəldilər bura. Hı. Dedi ki, bir dənə bura giriz qoyulsun. Giriz. Bəli, şeyin, sıvarkayla bulomu qoydular qaz gəlsin, bir dənə girizə görə qaldı. Deməli, gəlmişlər ki, qazı qoyalar, girizə görə qal. 19 gün mən yoldaydım, gəldilər. Və mənə edinməm sənin yenə qədər bunu. Eşan qardaş, mən hər dəqiqə zəng eləməyə bala belə tanımak yox, Allah sakin olsun, deyərdim 5 dəqiqə. Sabah üçün gələsidirlər. Sabah gələsidirlər, saat neçədə? Bilmirəm, deyir ki, əlaqə, o girizə bağlayana sonra mən əlaqə yaradın, ona sonra. Buranı kraskalayacaqdıq şeyə görə, yaxşıya görə, deyir, yaxşı eləmədə yuyulacaqdır. Bir sözlə, giriz nətər yer, o giriz nə olan Bir dənə belə bir ağ şey verdi ki, dedi, stonu da bağlasın içəri kuxunuya. Buradan da bir dənə dedi, giriz qoya, bilmirəm nəhətə. Giriz nədir? Mən də başım çıxmır, vallahi, yalancı olarım. Yaxşı, sabahlarım Aslan əminə danışar. Şəhriyar,
Sabah gəlir indi danış hastanəm ilə. Dinlə sabahlarım birinci işi bura gəlsin. İndən danış qazanam. Doldu elin arabacı. Sağ ol. Allah kömək olsun. Yaşan qardaş. Allah sizi... Bizə motor işləyir. Yox, düzəltmədim. Bu görə Əsəd usta... Yalancı olur. Əsəd usta gəlmədi Elbur Səmi. Elbur daha demişdi gələcək. Hə. Ona görə əlmə vurub heç kəsi çağırmamış. Hə, qoy Elbur Səmiyə də deyəcəm. Elbur Səmiyə də. Simet qalmayıb sizdə? Acaba var, biraz var belə. Bir iki vedrə olar. Hə, olar bəlkə də. Saxla onu. Əsəd usta Günelin kanalizasiyasını törəndə deyəcəm gəlib bulağın başını. Allah çox çox Günel bayıdan xeyir versin bütün işlərindən. Elbur usta deyəcəm gəlib kasalkanın. İnşallah düzələr. Rəzbəliyəcək. Düzələr inşallah. Ol, sağ ol, minnətdarım sizə. Allah köməyiniz olsun. Rahatçılığınız nətərdir? Yaxşı Yaşan qardaş. Ürəyiniz açılır səhər-səhər. Bəli, ürəyimiz açılır da sözdə. Ay Yaşan qardaş, elə bir ki, bir insanı ölür, qəbirsanın içərisində salırlar məzara. Siz o anda o qardaşlarım məni o məzardan çıxartdı, evladlarım üstünə qaytardı. Kim sevinməz ki belə həyata? Kim o qardaşları hər gün gecə-gündüz dua eləməz ki? Hər nəfəsdə, hər duada bir şey var. Hər gün dua edirik, bir Allah şahiddir. Təşəkkür edirəm. Onlar ki bizi nətə sevindirir, Allah da onları sevindirsin. Çox, Allah köməyiniz olsun. Minnətdaram. 15 ildir ki fəaliyyət göstərən Azərtürk İnşaat Tikinti Şirkəti Azərbaycanda bir çox layihələrin həyata keçirilməsində əhəmiyyətli rol oynayıb. Şirkətimizin işçi heyəti yüksək təcrübəyə malik, müasir dövrün tələblərinə uyğun, zövqlü tikinti işlərini yerinə yetirməyə bacaran peşəkar usta və mühəndislərdən ibarətdir. Xəyallarınızdakı evə sahib olmaq üçün bizə sadəcə evin tikiləcəyi ərazini təhvil verməyiniz kifayətdir. Yüksək zövqlü əməkdaşlarımız tərəfindən həyata keçirilən interyer və eksteryer dizayn, bağça və yaşıllaşdırma işləri sizin xəyalınızdakı evə qovuşdurmaq üçün ən yüksək səviyyədə həyata keçirilir. 15 illik təcrübəmizlə sizin xəyallarınızdakı evi inşa etməyə və doğmalarınızın üzünü güldürməyə hazırıq. Xəyal etdiyiniz bütün gözəllikləri gerçəyə çevirmək bizim işimizdir. Azərtürk İnşaat. Arzularınızı bizimlə reallaşdırın. Qardaş, yorulmuyorsan. Sağ ol, maşallah. Ay, maşallah. Göşməm sən neçə metrdir? Metr yarımdır. Sağır Allah qızı daracaq. Bir metrin qalıb da. Ha, bir metrin. Maşallah, maşallah. Bax, bu səliqə, bu səhman başqa şeydir də. Çalışıram, pillə yaxıl olsun, böyük biləcək. Allah canını sağ eləsin. Usta, övladın var qazanarım. Qaz, üç dənə. Oğlandı, qızdı? İki oğlandı, qız. Allah saxlasın, Allah saxlasın. İki, bir yarım qazmışsan? Ha, bir yarım. Ha, bir metrin qalıb. Sağır inşallah, yekunlaşacaq. Allah qoysun. Günə eləcəsən? Yaxşı. Dərman xeyir elədi mi? Bəli, şəhəmi. İzləyicilərimiz narahat idi ki, Nəyib alamız. Narahat olmasına yaşanam. Mamam bankalıyıb, dərman verib sağalıram yavaş-yavaş. İnşallah. Videomuzda, birinci videomuz 3 saatdir efirdədir. 1200 like'ımız var. Bəli, 800 like qalıb. Bəli, şəhəmi. Elə bilirəm ki, qalib olarıq. Bəli, şəhəmi. İnşallah əmrəm bilirəm, bəyənər videomuzu. Allah qoysun. Əskərdə harada olmuşsan, Ürək? Tovuzda. Ön xəttdə? Bəli. Sən gəl qazmışsan? Ön qədər. Ay, sənə verənə qurban olum. Onda min batlı olmuşsan? Bəli. Min atan bateriyasında? Bəli, bəli. Orada belə sən gəllər çox qazılır da? Bəli. Torpaq ən güclü müdafiədir də? Qəlpədən. Hı? Torpaqdan keçmir də, amma daşdan, qayadan və yaxud dəmirdən keçir. Amma torpaq qarşısını alır. Xüsusən də meşoqda olan torpaq. Neçənci ildə olmuşsan? 2007 oktyabr. 2007 oktyabr. Tovuz rayonunda. Tovuz rayonu Ən Salih hərbi hissəsi. Hə, Tovuz sakinlərinə burdan bir salamın.
Salam gönderdim. Sen necə orada karşılayırdılar? Çok yaxşı. İnsanlar? Çok yaxşı. Elin kolun var olsun. Deməli, dəyərli izləyicilər, artıq Günel balanın ayaq yolusunun materialı da, yəni kafel metlağı da gəlibdi. Metlağı gördüm, kafel alındı. Metalikdə gəlib, akiliyə gəlib buradadır. Faktura hanı be? Faktura hanı dedilər ki, geçen deyir. Özüm gəlib götürəcəm. Yox, dedim bir üstüya. Yəqin səhv başa düşürsən. Dedi ki, Elşanı özüm götürəyim, dedim mən dostlar. Yox, mən dedim bir üstüya, yəqin biz səhv başa. Mən özüm getməmişdim. Maşına zəng edim, özləri gətirər. Bilirsən məbləğ nə qədər? Yox. Örgənəyim. Yox, onsuz da zəng edəcəm. Zəng edəcəm. Hamamımız nədir usta? Tam hazır? Yox, tam hazır deyil. Qrafları vurmamısan? Yox, qrafları vurmamısan. Sən bu arada bir varlıkları qurusun da. Bu da nə qəşəyə iyi gəlir? Bu nəyin iyidir belə? Bu nəyin var? Matan. Qəşən şişəm sən üstü. Çey qalıb, tərəfəri qalıb, atqızları qalıb, qurusun. Hə, bir cəyə qədər barı qalıb da. Hə, buranın tüm salçı ilə buranın cəyə olmaz. Ya. Buranı hazırlayırız, gəlbam. Hə, qardaşa can qurban. Yürək, nə problemin var? Sağ yardım edin. Hı? İstəyirəm qardaşlara müraciət edəyim. Zəvi gücə maddələ və yardım eləsinlər. Kası bu olandır. 3 dənə də yedi balım var. Hə, 3 uşaq var. Öz əl zəhməti ilə özünə bir ev tikib dolanır da yavaş-yavaş. Qaçaq deyəcəm. Silah var mı? İnanırsan, səhər saat 6-da durur gedir. Saat 9-un yarısı gedir işə ki 10 kisə simentin palçığı hazırdır. İki nəfər oğrana çatdıra bilir. İşdə də bu qardaşın atqın evində işdir. Eləmi? İnşallah. Bax, çəkilişdə ümid edirəm ki, sənə 100 manat əlavə olaraq xeyirxah qardaşlarımız tərəfindən. 10 manat, 20 manat. Yəni 100 manat sənə bu zəhmətinə əlavə olaraq qiymət verirəm. Ərmanə verəm, sənin ürəyinə qurban olaram. Vallahi, tam ürəyinə deyirəm Allah. Alo. Alo. Ha, Ürək. Gördün nə dedi qardaşımız? Ürəyinə qurban olum. Sağ ol, nə qədər qazdın? Metr yarım, səhər inşallah ona qoysa. 2 metrə qazarsın. Ha, 2 yarım olum. Ama 2 metre olsa 10-50 santı gelip çıkacak. Yer kalmıyor. Sen onu düşünürsün. Değerli izleyiciler, demeli kulağımızın santexnik işini bu günlerim Talih Üstamur geldi, baktı ve qeyd etdi ki santexnik işinden mən təmənnəs edəcəm ve Azad Usta da qeyd edir ki əgər boş vaxtıma düşsə kulağımızın kafelini təmənnəsiz vuracağım. Allah canını sağ eləsin, ömrünü uzun etsin ve bugün doğum günü olan İnsanları biz təbrik etmək istəyirik, istər böyük ailəmizdə, istər digər insanları. Bugün bizim, deməli daha doğrusu biz gecikmişik, yəni yadımızdan çıxıb səsləndirməmişik. Ayın 18-i bizim çox hörmətli bibimiz, Gəncə sakini Sevil bibimizin doğum günü idi. Gec də olsa Sevil bibini təbrik edib. Mən təbrik edirəm 100 yaşasın. Allahdan bibiyə 100 il ömür arz edirik. Sevil bibi bizim xeyriyyə işlərə çox yardımlar edibdi. Təşəkkür edirəm bibiyə, Allah ömür versin. Amin. Çox sağ ol, Bəxtiyar qardaş. Allah rəhmət eləsin, düşək. Amin, ya Rəbbim. Sən də vəziyyətlə tərzi hazırlaşsa indi bir həftəyə, 10 günə, nə bilim, 15 günə
pəncərələr verəcəyik plastik. İnşallah. Qarabağ qazımız Natiq qardaşın. Allah qorusun. Bu sıvan malı değil, yoksa taş sıvan. Yok, sıvan olmayacak, kafir olacak. Öyle ya. Bura ne diyor ki? Bura güleşleyecek, torpaq dökür güleşecek. Bura güldan koyulacak, sağ sol. Burada şaşılı olacak. Bir böğründen de yol kağıçları şerifte. Pardon? Yola ki birin bu böğründe, birin bir böğründe. Eğer yerimiz olsa. Ha? Gelip fotoğraftan turba vurla böyle. Bayrağa göre. Ha, ha vurulacak. Dərlikdə yeri gəlmişkən sizləri şəhidimizin şəkili ilə də tanış edim. Yəni İlyas şəhidimizin şəkili Salam Oxtay. Bizim mağazinin böyründən. Ha, yoxdur bayrağı. Ha, bir dənə ağaç yetdi onu düzəldək biz. Böyük ağaç yetdi onu düzəldək. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Neyle eləmiyorlar onu? Ha, bir tane qarğı getir onu düzeldir. Qarğı da atı var, bir tane kişi var tarafı. Bu ne var ki tahta ile belirli? Ya o elə etsin uzun tahta yoksa. Atı açın. Kim? Değerli izleyiciler, videomuzun sonunda istedim kısa sizlere en son gönderilen yardımlarla bağlı məlumat verim. Deməli, 100 manat Ramazan qardaş üçün, yəni dünən qeyd etdik, 1450 manat göndərən qardaş 100 manat da Ramazan qardaşımız üçün göndərdi. Ramazan qardaşın hal-hazırda bizdə 615 manat vəsaiti var. 615 manat. Və imkanı olan qardaşlardan xahiş edirəm, Ramazan qardaşın da evinin tikintisinə dəstək olalım, xahiş edirəm, dəyərli qardaşlar. İnşallah dəstək olacaq. Buna inanıram, Cənab bölgəmizin şirrəhli oğulları bütün bizim xeyriyyəçilərə yardımlar edir. İnşallah Ramazan qardaşının evinə yardım edəcəklər. Ramazan qardaşının evi qısa bir müddətdə tikilib başa çatacaq. Deməli, Natiq qardaşa ən son göndərilən yardımlarla bağlı sizlərə məlumat verim. Deməli, 10 manat Türkiyədən Mingəçevirli qardaşımız göndərib. 1000 rubl Arxangelskidən Astara rayonu Maşqan kəndindən Ayaz qardaş, Allah Ayaz qardaşımızı qorusun. Ayaz qardaş, dəyərli izləyicilər, ilin 6 ayı dənizdə olur, yəni işi dənizlə bağlıdır. Allah daimi qardaşımızı qorusun, bütün dənizdə və havada çalışan insanları Allah qorusun. Amin. 1000 rubl Kalingraddan qardaşımız göndərir, 1000 rubl Beyləqanlı əmi, yəni dünən dəyərli izləyicilər 2000 rubl göndərmişdi. Biz 1000 rubl yazmışdıq. 1000 rubl da bu gün yazırıq hesabda. Yəni dünənki 2000-in 1000-ini bu günlərim əlavə edirik. 10 manat Bakı şəhərindən Siyəzən qəsəbəsindən Anar qardaşın 18 yaşlı oğlu Elbrus qardaş göndərib. 500 rubl Sənubar bazımız göndərib. 1000 rubl Moskvadan Masallı rayonu Ərkivan sakini tələbə balamız göndərdi. Buradan tələbə balamıza da salam söyləyirik. Allah sizi qorusun. 1000 rubl Yeviskidən Cəllabat sakini Daşqın Mustafayevin oğlu Coşqun balanın adından göndərdi. Cəllabat rayonu Həllabat kəndindən. Buradan Daşqın qardaşıma da salam söyləyirəm. Coşqun balanı da öpüb bağrıma basıram. 3000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaş göndərib. Qardaşım ümumilikdə 5000 göndərmişdi. 2000 də Günel bala üçün. 1000 rubl Yeviskidən Cəllabatlı Ramin qardaş göndəribdi. 1000 rubl Beyləqanlı əmi əlavə olaraq Şahnaz bacıya kontrpulu göndərmişdi. Biz Şahnaz bacının nömrəsinə 22 manat yolladıq və çekində Beyləqanlı əmimizə yollamışıq.
1000 rubl Şəmkir rayon Çınarlı qəsəbəsindən Elməddin qardaş yollifti, 10 manat Yusuf balanın adından göndərilibdi və 800 manat isə adının seçilməsini istəməyən xeyirxah qardaşımız. Deməli, hal-hazırda əlimizdə, dəyərli izləyicilər, 1000, 2000, 3000, 4000, 5000, 8000, 9000, 10.500 rubl. Deməli, bir də təkrar edək, dəyərli izləyicilər, 1000, 2000, 3000, 4000, 5000, 8000, 9000, 10.500 rubl. Dəyərli izləyicilər, deməli 10.220 üstə gələk 11 manat 231 manat rubulla gələn vəsaitdir və manatlar isə deməli 820 manat üstə də gələk 820 manat 1051 manat və ehtiyat əlimizdə isə 2666 manatımız var. 2666. Bəli, 3717 manat Natiq qardaşın evinin tikintisi, dam örtüyünün vurulması üçün artıq əlimizdə vəsaitimiz var. Allaha çox şükürlər olsun, dəyərli izləyicilər. Bu vəsait demək olar ki, dam örtüyünün alınmasına ola bilər ki, ustaların pulunda ödəyər. İnşallah dəstəyinizi xahiş edirəm, əsir gəlməyəsiniz, dəyərli qardaşlar. Deməli, 3717 manat. Xahiş edirəm, dəyərli izləyicilər, əlinizi soyutmayın, silahlarınızı yerə qoymayın. Natiq qardaşa dəstəyinizi göndərin ki, Natiq qardaşın deməli, evi diyanmadan tikilib başa çatsın. Deməli, Nuray Abazının 127 manat borcu var. Günel Balıya isə, deməli, ən son göndərilən yardım 1000 rubl Yakutidən Tahir əmsi göndəribdi. 2000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaşımız. 500 manat isə Moskva şəhərindən adının çəkilməsini istəməyən qardaş. Deməli, Günel Balanın hesabında 3000 rubl 500 Azərbaycan manatı var. 3 vurulsun 22-yə. 66 üstə də gələ 500 manat. 566 manat. 566 manat və Günel Balanın hal-hazırda 509 manat borcu var və bu gün isə yenidən tikinti materialı alınıbdı. Yadımdan çıxıbdı. Onu da bir dəqiqə zəhv vurum. Bölgənin dəyərli izləyicilər. Deməli 566 minus 509 manat. Deməli hal-hazırda Günel Balanın 57 manat ehtiyatı var. Qəhrəman salam. Əleyküm salam. Qəhrəman, bu günlərim nə qədər material götürdülər səndən? 152 manat material elədi, 152 manat. 10 manatdan təşdir, 162 manat. Hə, 162 manat. Başa düşdüm qəhrəman. Oldu. Götürülən mallar nədən ibarət idi? Başa düşdüm. Deməli, dəyərli izləyicilər, çox sağ ol qəhrəman, ətraflı məlumat verdiyiniz üçün. Deməli, 162 manat tikinti materialımız eləyir. Əlimizdə isə 57 manat vəsait var idi. Deməli, 162-dən 57 çıxacaq. Hal-hazırda Günel Balanın 105 manat borcu yarandı. 105 manat. Deməli, Günel Balıya
Günel Bala üçün də dəyərli izləyicilər, dəstəyinizi əsirgəməyin. Günel Balanın deməli indən belə təxminən belə deyək bir 300 manat pərdiyə verəcəyik. 100 manat quyulu qazana 50 manat. Deməli Elgün üstə təxminən 400 manat Günel Balanın hesabında indən belə vəsait olsa 400-500 manat. Günel Balanın evi 100%, yəni içərisində hamamı, ayaq yolusu, kanalizasiyası, pərdəsi ilə birgə 450-500 manat. Bu vəsaitlə tam Günel Balanın işi 100% həllini tapır. Sağ olun dəyərli izləyicilər. Allah hər birinizdən razı olsun. Bizi izləməkdə davam edin. İmkanı olan qardaşlardan xahiş edirəm, dəstəyinizi əsirgəməyin bizdən. Sağ olun, minnətdaram bizi izlədiyiniz üçün. Bəh. Sağ olun qardaşlarım. Allah sizin qazancınızı bol, cibinizi dolu eləsin. Çox sağ olun. Şükür ki sizin kimi qardaşlarım, analarım, bacılarım var. Allah hər zaman köməyiniz olsun. Tanrı sizi hər zaman qorusun. Rəbbim köməyiniz olsun.